İlqar qardaşımız 12 yol döyüşlərində şəhiddir. Qarabağın açarının alınmasında, başlanılmasında, torpaqlarımızın qayıtmasında ilk müharibədə canını verən qardaşlarımızdan biridir. İlqar qardaşımız işlədiyi bir müddətdə dostlarını, tanışlarını, işlədiyi kollektivdə özünə böyük xətir, hörmət yığmış bir insan olur. Allah ömrünü şad eləsin. Məkanı cənnət olsun. Bu gün dəri İqbar qardaşımızın doğum günü. İsmət. Ayın 13-də il dönümdədir. Allah cəmrünü şad eləsin şəhidlərimizdən. Polat Həşimovdan bir yerdə şəhid olan şəhidlərimizdən. Şəhidlər bizim baş tacımızdır. Şəhidlər bizim qürur mənbəyimizdir. Biz Azərbaycan vətəndaşı olaraq heç bir zaman şəhidlərimizi unutmamalıyıq. Çünki bizlər varıqsa, bizlər yaşayırıqsa, bizlər bu həyatda rahat yaşayırıqsa, bu şəhidlərimizə borcluyuq, bu şəhidlərimizin sayəsində. Ruhu şad olsun cəmi şəhidlərimizə. Amin. Başınız sağ olsun. Başınız sağ olsun. Saçınız kimi üzümüz dağdan o. Biz bunu həmişə deyirik. Bu qədər yaşamışıq. Amma yəni öz payıma deyirəm, mən də şəhid qardaşıyam. Öz payıma deyirəm, mən elə bir addım atmamışam ki, indiyənə qədər. Yəni hər kəs mənim anamın, atamın əlindən öpəcək qədər mən onları zirviyə qaldırım. Amma bu şəhidlərimiz az yaşlarında elə bir addımlardan atdılar ki, ən uca zirviyə yüksəldilər. Və valideynlərinin də üzlərini ağ elədilər. Şəhid ablaları, şəhid anaları, şəhidlərimiz seçilmişlərdir. Həmişə tiş olun, həmişə qürurlu olun. Çünki şəhidlərimiz istəməzdi sizlər göz yaşı axıdasınız. Onlar həmişə istəyərdi ki, sizlər alın açıq, başı tik. Onlar istəməz göz yaşaqdır. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Amin.